lingemim vardır. Birim minnem bir adam bilmir. Gemim vardır. Birin minnen bir adam bilmeyin. Hem bu bir gem ki min adamdan biri gem bilmeyir. Aferin. Aferin. Dert gem insanın ayrılmaz bir hissesidir. İnsan yarandığı günden mühite üsyan edilir. Bu onun tabiatındadır. İnsan hayatta tesadüf neticesinde yarandığının da bir hakikat olduğunu boynuna almak istemir. İnsan olan kəs ətraf mühitlə, təbiyyətlə qaynayıb qarışmalıdır ki, heç olmasa təbiyyətin əbədiliyindən ruhlanıb təsadüfi olduğunu bəlkə də bir anlığa unutsun. İnsan bilir ki, o bu dünyada müvəqqətidir. Bilir. İnsan bilir ki, müvəqqətidir. Ona görə də hər cür nadanlığa, kobudluğa, ələriliyə, satqınlığa, namussuzluğa, vicdansızlığa yol verir. Eğer insan bilse ki hayat ebedidir, ancak cismani ölür, ruh ise daima yaşayır. Cennet var, cehennem var, papağın koyar kabağına düşünür. Yoksa ki dünya beş gündür, elə kabağıma çıkanı çapıp talayın. Ben salim olum, cümle cehan batsa da batsın. Yes. Dünyada olan her bir şəxs, bütün canlı, müqəddəs tamın zərrəsidir. Əgər zərrənin biri yoluna azırsa, ya xəstəliyə düçar olursa, bütün bədənə əziyyət verir. Bəs, nə üçün tam? Öz bətnində nə layiq zərrələr yaradır. Bu boyda dünyadakılar dinc yola gedə bilmir bir-biriyinə. Nə üçün didib tökürük bir-birimizi? Nə üçün tam bir qeyrət, bir namus, bir vicdan məhvumun özünü yaradır? Bəzən insan yaşayışı, insan tələbatı səviyyəsində qurulmur. Nə üçün insan bəzən şuursuz canlıdan da aşağı sayılır? Meydanda bitən, qızıl gül koluna su verən, onun xəstə budaqlarını kəsib təmizləyən bağban, insan, nə üçün həmin kolun dibində acından ya xəstəlikdən halsız düşüb qalan insandan soruşmur ki, açsan ya susuz? Bəzən itə də, pişiyə də həsəd aparmayasın. Heyvana həsəd aparmaq günahdır. Allah Teala insana şuur verir. Ən başlıcası, ruh verir. Güneşin şövqünü, meşənin ətrini, dənizin mehini hiss eləmək qabiliyyəti verir. Nəslini xoş günə çıxarmaq çalışqanlığı verir. Arzu kan verir, həvəs verir. Ruhu cismani tələblərdən qoruyub təmizləmək qabiliyyəti verir. Çoxumuz ondan istifadə eləmirik. Eləyə bilmirik.